Bugün çox, çox vacib mövzudan danışacağıq. Həyatımızı xilas eləyəcək bir şey. Okey, başlayaq. Heç olub ki, başqalarına normal gələn, onların reaksiya verməyəcəyi bir situasiya səni özündən çıxardıb. Hamı düşünüb ki, sən çox böyüdürsən, həddindən çox reaksiya verirsən. Hətta sən özün belə. Bunun haqqında videonun ilərləyən dəqiqələrində daha ətraflı danışacağım, ancaq indi diqqətinizi tamam başqa şeyə çəkmək istəyirəm. Fikir vermişsən, ətrafındakı bəzi böyüklər, içlərində əslində uşaq olan böyüklər, özlərinə ağlamağa icazə vermir, ağlayan kimi göz yaşlarını silirlər. Daha başqa qrup özünə əsəbləşməyə, səsini qaldırmağa icazə vermir. Lap başqaları əhvallarının pis olmağına, kədərlənməyə qəribə baxır. Bununla bərabər, bəzilərinin avazı çıxana qədər bağırdığını, bəzilərinin də heç çəkinmədən hıçqıra-hıçqıra ağladığını görə bilərsən. Bu ona görədir ki, bəzi cəmiyyətlərdə içi bizim cəmiyyətə daxil olmaqla böyüdüyümüz zaman bəzi hissləri hiss etmənin normal, düzgün, digərlərini hiss etməyini isə əslində yanlış olduğunu göstərirlər. Gördüyümüzü götürürük, yenə öyrənirik. Bir sözdən, hisslərə münasibətimiz formalaşır. Bu zaman hisslər bizim üçün sadəcə hiss olmaqdan çıxır və mənaları olan bir şeylərə çevrilir. Və biz sırf o öyrəndiyimiz və yüklədiyimiz mənalar əsasında hisslərə münasibətimizi formalaşdırırıq. Misal, uşaq olarkən deyək ki, anan həssas idi və hər şey görə ağlayırdısa, özün gücsüz görürdüsə, bir nöqtədən sonra sən də göz yaşlarının, kədərin acizlik olduğuna qərar verə bilərsən və bu hissi həyatından şüuraltı olaraq kənarlaşdırarsan. Ya da deyək ki, atan əsəbi idisə və əsəbini məsələn, anan üzərinə tökürlüsə, sən bu əsəbin, qəzəbin səs yüksəltməyin incidici olduğunu düşünüb, başqalarını, xüsusən sevdiklərini incitməmək üçün bu hissdən şüuraltı olaraq imtina eləyə bilərsən. Bu arada verdiyim bu misallarda tamam əks ssenarilər də ola bilər, yəni eyni hisslərə yanaşmaq və davranış tərzini götürə bilərsən, nəyi seçməyin yaşadığın digər şeylər əsasında fərqli ola bilər. Həqiqətdə isə emosiyalar sadəcə psixoloji kompasdır. Və məhz biz hisslər sayəsində şüuraltımızın lap dərinlərinə enib öz həqiqətlərimizi aça bilirik. Nəzərə alsaq ki, müxtəlif emosiyalarımızla müxtəlif cür davranırıq. Bəzilərini ifadə edirik, ya da özümüzə bunları hiss eləməyə icazə veririk, burada problem yoxdur. Bəzilərini isə bastırırıq, görməzdən gəlirik, bax, əsl problem elə burada başlayır. Niyə? Çünki emosiyaların enerjidir və enerji harasa getməlidir. Sən hisslərini bastıranda bu enerji sənin bədənində qalır və onu içdən çürütməyə başlayır ki, xəstəliklərin də elə-belə yarandığını düşünmə. Hətta nəinki bədənini, həyatını məhv eləyir. Çünki sən nə qədər gizlətməyə çalışsan da, həyat, Allah, kainat, hər nə deyirsənsə denən, əslində sənin necə hiss elədiyini bilir və buna uyğun sənə hadisələr, insanlar, şəraitlər verir. Məhz buna görə də əslində keçirdiyin hissləri görməzlikdən gəlmək, inkar eləmək, hətta dəyişdirməyə çalışmaq yerinə sadəcə fərqində olmaq lazımdır. Ancaq yenə də bütün bunlara rəğmən nə qədər insan emosiyalarını dəyişdirməyə çalışır və çalışır, çünki əslində necə hiss elədiyindən üzləşə bilmir, qorxur. Qorxur ki, incinəcək, lap çox incinəcək. Bizim qorxularımızı isə adətən çox xoş olmayan xatirələrimizlə bağlı olur. Məhz buna görə də biz bir çox şeyə qarşı həssas ola bilirik. Hətta çox kiçik şeylərə belə qarşı. Ki əslində o kiçik şeylər göründüyü qədər kiçik deyil. Videonun başında dediyim məsələ. Yadında saxla. O emosiyanı həqiqətən yaxşılaşdıra bilərsən ki, özünə onu hiss eləməyə və ifadə eləməyə icazə verirsən. Ancaq çox hallarda insanlar öz emosiyalarını ifadə eləməkdə çətinlik çəkirlər. Bunun da çoxlu səbəbləri var. Yəni, öyrəşilməmişlik ola bilər, emosiyaları ciddi yanaşmama ola bilər. Çoxlu səbəb ola bilər. Məhz buna görə də bu emosiyalarınızı ifadə eləmək üçün sizə hazır cümlə başlıqları deyəcəm. Başlıqları mən deyəcəm, ancaq cümlənin sonunu siz gətirəcəksiniz. Əsəbləşdiyiniz insan və ya hadisəni xatırlayın. Bu arada bu əsəbləşdiyiniz insan dediyim siz də ola bilərsiniz. Emosiyaların təbii axını qəzəblə başlayır. Bu birinci mərhələdir və müqavimət, günahlandırmaq,
əsəbləşmək bura aiddir. Məsələn, deyək ki, işə yeni bir adam gəlib və hamı ondan çox yaxşı, mülayim davranır. Hətta sənin yaxınların belə. Və sən yeni gələn bu adama qarşı deyək ki, əsəbisən, nədənsə. Onun hərəkətləri, sözləri, danışıq tərzi səni qıcıqlandırır. Və sənə çox qəribə gəlir ki, necə olur ki, bu adam gəldi və birdən-birə hamının sevimlisinə çevrildi. Çox yəqin ki, bir tərəfdən də nə baş verdiyini bilmirsən, amma keçirdiyin hisslər səni narahat eləyir. Özünlə tək rahat qalacağın bir yer seç, cümlələrin başlığını mən gətirəcəm, sən isə ardını əlavə eləyəcəksən. Mən o günə lənət oxudum ki, bizim misalda, mənim misalımda sən bura gəldin, yəni yeni işçi iş yerinə gəldi. Mən o günə lənət oxudum ki, davam elə. Məndə onda nifrət başladı ki, sən hamı ilə yaxşı yola getməyə başladın. Məndə onda nifrət başladı ki, mən boğaza yığılmışam sənin gülən yalançı üzündən. Mən boğaza yığılmışam. Nədən? Mən onda bütün əsəblə doluram ki, səni başqa iş yoldaşlarımdan sanki 10 ilin dostusan kimi söhbət edən yerdə görürəm. Mən onda bütün əsəblə doluram ki, davam elə. İndi ikinci mərhələ. Bu, kədər, üzüntü və məyusluqdur. Mən onda məyus hiss elədim ki, iş yoldaşlarımı da səndən səmimi gördüm. Mən onda məyus hiss elədim ki, mən onda çox kədərlənirəm ki, olaramsa səndən çox yaxşı davranırlar. Mən onda çox kədərlənirəm ki, məni incidən şey odur ki, onlar səni yaxın görürlər. Məni incidən şey odur ki, bu ona görə məni incidir ki, mən onları sanki itirirəm kimi hiss eləyirəm. Bu ona görə məni incidir ki. Və emosiyalarımızı ifadə etməkdə növbəti və əslində əsas mərhələ, travmanın açılması mənbə. Mən qorxuram ki, sən onların əlaqələrin daha yaxşı olacaq. Mən qorxuram ki, mənim həqiqətən qorxduğum şey odur ki, zamanla onlar sənlə daha yaxın olacaqlar və mən bir küncdə qalacam və unudulacam. Mənim həqiqətən qorxduğum şey odur ki, onda qorxuram ki, mən başa düşəcəm ki, mən artıq hamını itirmişəm və özümü daha uzaq hiss eləyəcəm. Mən onda qorxuram, mən o zaman qorxuram ki, bu mənə onu xatırladır ki, mən uşaq idim və ailənin tək uşağı idim, sonra bacım oldu. Və ata-anam bütün diqqətimi məndən çəkdi və bacıma yönəltdi. Və bir müddət sonra bacım ailənin sevimli uşağı oldu və mən kənarda qaldım, uzaq hiss elədim və bir daha o hiss eləyi heç vaxt almadım. Təbii ki, üzə göstərtmədim, amma içimdə belə hiss eləyirdim. Bu mənə onu xatırladır ki, bax, travmanın açılma nöqtəsi budur. Və növbəti mərhələ, başa düşmək, anlamaq. Təəssüf edirəm ki, sənin əlaqəsi olmayan şeylər üzündən sənə yüklənmişəm. Təəssüf edirəm ki, xahiş edirəm, məni bağışla, xahiş edirəm. Bu arada Azərbaycan dilində təəssüf edirəm, xahiş edirəm və s. yəni emosiyalarımızı ifadə edən cümlələr ya da ifadələr daha doğrusu o qədər işlətməmişik ki, işlədəndə bizə qəribə gəlir. Çalışın bu ifadələrdən daha çox istifadə eləyəsiniz. Bu, ona kömək olacaq ki, emosiyalarınızla bir növ daha yaxşı münasibətdə olacaqsınız, çünki daha çox connect olacaqsınız. Və davam eləyək, tamamilə başa düşüləndir ki, sən də insansan və gəldiyin yerdə sadəcə xoşbəxt olmağa çalışırsan. Tamamilə başa düşüləndir ki, ona görə peşmanam ki, heç sənə aid olmayan bir yerdə sənin yolunu kəsirdim. Ona görə peşmanam ki, başa düşürəm ki, yaşadığım şey mənlə bağlıdır. Başa düşürəm ki, və sonuncu mərhələ, mən istəyirəm ki, işdəki ümumi ab-hava, münasibətimiz yaxşı olsun. Mən istəyirəm ki, mən səni bağışlamağı seçirəm, çünki sənin niyyətin məni incitmək deyildi. Mən səni bağışlamağı seçirəm. Təşəkkür edirəm ki, özün oldun. Təşəkkür edirəm. Səni qiymətləndirirəm, çünki əslində sən özünə məxsussan və sırf özünə aid olan, öz yoluna aid olan şeyləri eləyirdin. Səni qiymətləndirirəm, çünki səni sevirəm, sən də insansan. Və mənim içimdəkin güzgü rolunu oynayıb da mənə göstərdiyin üçün çox sağ ol. Gördüyünüz ki, bu misalda məsələ heç onun iş yerinə yeni gələn iş yoldaşı deyildi. O iş yoldaşı ona bir növ onun balaca bacısını xatırladır. Və bu durumda incinən kim idi? Bizim qəhrəmanımızın əslində içindəki uşaq. Və onun bütün bu məsələsi həmin uşaqla bağlıdır. Həmin uşaq incinib və onu həll eləyə bilməyib. Necə həll eləyəcəyini bəlkə bilməyib və s. Yəni o bir növ qalıb onda və bu şəkildə üzə çıxır.
Kənar hadisələrdən yola çıxıb içimizdəki travmaları aça bilirsiniz. Ümumi isə bu nümunədən yola çıxıb içimdəki o balaca uşağa demək istəyirəm ki, bunu artıq sən denən. Bir çox travmalarınızı, əgər hadisəyə ya da travmaya həddindən çox emosional bağlılığınız yoxdursa, onda həll eləyə bilərsiniz. Əgər həll eləyə bilmirsinizsə, çünki həddindən çox emosional bağlılıq var və hadisənin içində olanda bunu adətən görmürsünüz, kənardakı buna görür, məhz bu halda artıq professional yardım almağın vaxtıdır. Bir çox insan isə əslində bu yerə çatmamaq üçün, yəni bir növ xatırlamamaq üçün deyək, müxtəlif vasitələrdən istifadə edir, müxtəlif keyləşdiricilərdən dərmanlar içir ya da müxtəlif asılılıqları olur və s. və s. və s. Yəni, sırf bu xatirəni xatırlamasın. Çünki xatırlamaq incidir və insan onu necə həll eləyəcəyini bilmir. Burada qaçırdığımız bir nöqtə var, o fil misalından yola çıxır. Balaca olanda fil ayağından bağlayırlar zəncirlə və onu elə öyrəşdirirlər. Çünki balaca olanda fil nə qədər çalışsa da həmin zənciri qırıb qaça bilmir və böyüyəndə də filin ayağına zəncir taxırlar. Bu durumda fil əslində həmin zənciri çox rahatlıqla qıra bilməsinə rəğmən, o zəncirdən kənar çəkilir və onu qırmaq ağlına belə gəlmir. Eyni situasiya insanların travmalarına qarşı münasibətində ortaya çıxır. Bilməmisən uşaq vaxtda bu emosiyalara necə baş edəyəsən, təsəvvür elə ki, 5 yaşın var, anan rəhmətə gedib, 7 yaşın var, atan avtomobil qəzasında həyatın dəyişir. Bacın doğulur və diqqət ona gedir və sən bilmirsən ki, onunla necə davranmaq lazımdır, yəni öz emosiyalarının əslində necə davranmaq lazımdır. Çünki istər-istəməz diqqət səndə idi və səndən başqasına gedir və sən valideynlərin də bunun fərqində deyilsə, artıq vəziyyət əməli başlı böyür. Ancaq sən böyümüsən, sənin 20 neçə, 30 neçə, 40 neçə, 50 neçə, 60 neçə, 70, 80, 90, yəni yaşın var və həmin o balaca uşaq deyilsən, sən hadisəyə dönüb kənardan baxanda həmin balaca uşağı da sağaltmaq gücünə maliksən. Təbii ki, psixoloji olaraq. Amma unutmayın, bu travmanı açmaq üçün istifadə olan metodlardan sadəcə biridir. Və cütlüklər də bu metoddan çox rahatlıqla öz aralarındakı anlaşılmamazlıqları, münaqişəni həll eləmək üçün istifadə edə bilərlər. Burada açar nöqtə partnyorunuzun söhbət bitənə qədər, yəni bütün o mərhələləri keçənə qədər özünü ifadə eləməyinə icazə verməkdir. Yəni sadəcə orada olun və eşidin. Adətən o final mərhələyə çatanda artıq digər partnyor nəsə demək istəmir. Çünki başa düşür, çünki əsəb keçir, ancaq o tələyə düşmüyün. Yəni birinci tərəf bitirəndən sonra digər partnyor da birinci mərhələdən, yəni əsəbdən, qıcıqdan, günahlandırmaqdan başlasın və axıra qədər izah eləsin, yəni sonuncu bu sevgi mərhələsinə qədər. Və bu dəfə də digər tərəf dinləsin. Sonda əslində qarşınızdakı insandan problem olmadığın, bir çox şeyin sizdən, keçmişinizdən, travmalarınızdan qaynaqlandığını görəcəksiniz. Və əslində bütün bu anlaşılmazlıqlar sizə həyatınızda bir növ özünüzün ən yaxşı versiyanız olmağa kömək eləyən güzgü rolundadır. Bunaladığınız zaman isə hadisələrə münasibətiniz dəyişir. Necə deyərlər, o kamillik yoluna bir addım daha atıb iç huzura 10 addım daha irəliləmiş olursunuz. Gözəl həyatlar.